Perşembe pazar KZTV'de efire kaydır komedi kana. Gülmeli mezeli sahneleriyle size gülüş verir komedi kana. Yepyeni sahneler eğlenceler, Edirne her şeyin en güzelini. Sizlere gülüşü bahşederiz biz. Sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Görmeler akşam. Predo bezleri, salfetkaları. Bak uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəlməyə nə vaxtdan şad xəbər olub? 25 ildir süfrələrimizi bəzəyən ət və ət məhsulları istehsal edilən müəssisə Azərbaycanda daha bir yeniliyə imza atıb. Şirkət ölkənin qida sənayesi üçün analogsuz, eyni zamanda uşaqlar üçün kalbasa və sosislər istehsal edib. Qeyd edək ki, məhsulların tərkibinə əlavə edilən ətlər müəssisədə İslam qayda qanunlarına uyğun şəkildə kəsilən heyvanlardan emal olunur və müəssisənin istehsal etdiyi bütün məhsullarını Azadlıq prospekti 86 ünvanında yeni açılmış Səhliyalı firma mağazasından əldə edə bilərsiniz. Min bərəkət, halal nemət. Təşəkkürlər. Və xüsusi sponsorumuz Bizon Enerji. Bizon Enerji 2015-ci ildə yaradılmışdı və qısa bir dövrdə böyük inkişaf yolu keçmiş və bugünkü gün böyük kütlə tərəfindən çox sevilən və içilən məhsula çevrilmişdi. Bizon Enerji yüksək ixtisaslı istehsal mütəxəssisləri tərəfindən istehsal edilir. Bizon Enerjinin yaradılan gündən bugünə kimi məqsədi Azərbaycan istehlakçısına ən münasib qiymətdə yüksək keyfiyyətdə məhsul təqdim etmək olmuşdu. Bizon Enerji gündəlik fiziki və əqli fəaliyyəti ilə məşğul olan insanlar üçün əlavə güc mənbəyidir. Bizon Enerji. İçin ki, sizin də gücünüz olsun. Kitab həvəskarlarının nəzərinə, ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşid-çeşid kitablar sizi gözləyir. Əziz kitab sevərlər, buyurun kitab ofisayta. Sponsorumuz rahatlığı, keyfiyyətli xidməti və sərfəli qiymətlərlə seçilən Omega Taksidir. Omega Taksi sizə ən yaxın və keyfiyyətli taksiləri ilə xidmətinizdədir. Bakıdan sifariş üçün 0404, Sumqayıtdan 6555, Gəncədən 2020 nömrəli əlaqə saxlamanız kifayətdir. Zənglər pulsuzdur. Omega Taksi, bir zənglə xidmətinizdəyik. Sponsorumuz ilin bütün fəsillərində damaq dadımıza uyğun olan Lord tumlarıdır. Lord tumları iri dənəli, dadlı və ləzzətli olduğu üçün digər tumlardan fərqlənir. Lordun dəniz duzu daxilində ağ duzlu, böyük xam və ənənəvi qara tumların dadına baxdıqdan sonra bir daha ondan ayrılmayacaqsınız. Lord tumlarının artıq satışda yer fıstıqları da var. Alın, dadın və mütləq bəyənəcəksiniz. Superfonda telefonlar, qulaqlıqlar, smart saatlar, səs gücləndiricilər, kaburalar, ekran qoruyucuları var. 13 ünvanda mağaza filialı var. Sifariş üçün Facebook və Instagramda Superfon səhifələrində superfon.az saytı və 051 205 88 88 WhatsApp və zənglə sifariş qəbulu. Hər vaxtınız xeyir olsun, əziz dostlar, əziz qonaqlar. Nə tərsiniz, nə qarşısınız? Əziz mənim çivitoy qonaqlarım. Deməli, saati zamanı bilinməyən, nə vaxt studiyamızda Wi-Fi gücdə oldu, onda da efirə gedən Şəhmədin Arşiv Bərşosu efirdədir. Efirdədir. Bütün burda su! Əziz dostlar, əziz qonaqlar! Bildiyiniz kimi, Şəhmədin nəfəsi bu gündəmlə gedir. Gündəmdə görək nədən əbə belə, gündəm nədsə ondan gedir. Ona görə də
belə nəzər yetirdim, gördüm ötən günlərdə əb sevda yoxdum Yahya evə. Onun toyu yaman belə özünə belə zıpıltı ilə toy eləyib, fənəbədən zıpıltı ilə toy eləyib. Dedim elə mənim də gündəm belə sevdanın toyu olsun. Bir də onun toyuna çağırılım, bir ondan incə qonaqlar olsun. Elə bu temtəcə davam edirəm. İlk qonağımı dəvət edeyim. Ötən gün toyu olan prokata götürdüyü gəlini hələ qaytarmayıb. Sevda bir də onun bax, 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 bax. Yoldaşı doktor qaqamdır. Gəl, gəl! Yavaş ya, yedin ya kızı, yedin ya kızı. Hoş gelsin az. Çok sağ ol. Hoşbaxt olun az, hoşbaxt olun. Yaşında nedir, verişem kalbire. Az, ne tek keçdi toy? Zalatı zatı işte kalmadı. Yok şükür, dostlarım çok yaxşı pul attılar. Restoran da pulunu ödedi, üstelik yaxşı da pul yıxdıq. Deyirəm, deyirəm, deyirəm. Asiyada, istəyirəm sənin bir həyat yoldaşına bir sual verim. Olar mı, zədəvi sənim? Danışdırım da onu, danışdırım. Hə, bir ver baxsın, hə. Hə, de, yaxşı tənədi. Bir işte, tənədi. Buyurun, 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 Şəmədən. Deyirəm, yaman qaftın, hə, ceyranı. Hə? Qismətindən çox razıyam. Bir indi elə zamanıdır, bu doktorlar da pis qazan verdi, hə. Deyirəm, mədəmdə problem var, hə, sabah gəlim yanına, mədəm öldürür məni. Ay Şəmədən, mən mədə bağırsaq həkimi dönəm, mən genetik doktoram, genetik. Genetik nədir? Bir normal pul qazanan şey tapardın, hə? Urologdan zaten tapamadın mı sən? Mən seansım 300 manatdır. Yaxşı, yaxşı, bu istedadınızı sorayım. Əyləşin, əyləşin. Hoş gəlsin. İstəyirəm belə növbəti qonağımı çağırım. Səndən bəlkə inciyif. Onu sağ deyim. Hə, ötən gündə trendi alt üst eləyən Qəzənfər bir də onun produs yeridir. Gəl, gəl! Qazi! Nəcəb bunu təzə tapırsan Şəmbət. Xoş gəlsən, nə səfər? Niyə qazik nə uluyursan it kimi, qazik hayqa. Gül kimi adımı çəkir daha. Qəzənfər dedi, sənin səhnə adım sənin. Təpə nədəsin? Xeyr! Nəyində bu qazik kimi? Şəmədələrə bax, ki... Qazik sənin əzizlərindir. Çox şey də eləyə bilmirəm. Müqavilə var Şəmbət. Çox da inan. Bu hamilə qadınlar ki, uşağı gözləyir, deyir, bu həftə yox, yox, gələn həftə. Eyni sancını çəkirəm bundan. Az qalıb, müqavilə bitsin. Məni bir ayrıca dəvət elə, oturaq burada bir dərdləşək. Qazik, özü çox... Rədd olayın. Özü çox həyc demə... Rədd olayın. Mənə baxa da, ey. Yaxın gəlmə mənə. Kişinin səhnə adı var. Qazik! Bildin? Yeri sürəyə bayram yurtasını oxşur. Ağzıya açma! Rədd olayın, keş belliyə. Keş belliyə, məni cəmatda pis eləmə, rədd olayın. Qəzənfər müəllim. İyrənc. Ay Qəzənfər müəllim, deyirəm. Sizin bundan sinəniz doludur, nə? Çox, çox, çox çahatlarla danışaram. Onda deyirəm, bir bəhməzsin, sinəniz boşalsın da. Səmmə, bununla müqavilən var, dillənə bilmirəm. Səni çığınıyaram. Çığınamaq bilsən, ədmə, belə yapışaram sana. Külək kimi çıxarıb suda bilmək olmaz kim kim apardı ha. Bax, mən bıraqmaq. Ağzını danışığım bil. Mən səni tərifləyirəm ki, sənin verilişində mənim danışırlar qazik belə. Qazanfar belə gəldi, belə gəldi. Qazik, əsəbləşmə, əsəbləşmə. Bax, bax, bax. Deyirəm, növbəti qonağımı dəvət edir, bas evdə. Darıxdım, ey mən. Deyərsən, parkda döyürsünüz, nə nədir bu? Deyirəm, növbəti qonağı çağırım, bas evdə. Sənə yaman civ, sənə yaman civ. Növbəti qonağımız şov biznesdə söhbəti düşən bütün müğənnilərin razborkasını həll eləyən Spiderman Manif Ağayevdir. Gəlin! Müzik
Kim diye bu? Sağ ol efendim. Sen ben özümle toy yapardım. Haşam ha buna da laleler düzmü sanmışsın ana. Sen de toy yiyeyim sana, toy tutuyorum sana. Ne oğlum mırtıdan, koşturuyorum sana, seviyorum sana bu çini. Buyur eyler. Burada işte benim yaş tarifli bu. Yaş tarifli. Ne diyorum sana, diyorum yani şov bilirsin, Spiderman'ı. Kendi baştın. Superman'i, ne bileyim. Ben köşe tarifli zaten, ben adlı sanlı olurum lan. Ben sana Samir Priyev'de olurum ha, ben Razborg'a sürdüm ha. Yürü eyler sana burada. Ay dur, hadi. Sen o sana sokaram Maybach'ın bagajına bildin. Bildim dur. Bildin. Bildim dur. Bir de Samir'in adını sevmemen yanında. Yaş dur. Bildin. Yaş dur. Nedir bu? Şey. Bu nedir? O da sebebi ki bu. Kamat. Aşamma. Ne fardı başa kadar? Manav diye aç. Kazan fardı. Ne tersen ay Manav. Salam Manav Bey. Mücessiz. Abi kişilerle görüşürüz. Verme gel salam. Gel red ol belliye. Keş belliye. Manav bir şirinliği yiyelim dersem yeke seyf almışsan. Salam zat vermişsen. Kazanfer. Hayca. Ben sana dedim ki, o yerlerinde böyle yırgalanan prodüserim var ha. Onu azdır, sağ kişimi salam vereyim, kişimi görüşeyim. Malaf benim. Ne bak ki o sendendi. Ben sana salam vermeyeyim. Malaf benim, çok karışık. Danışırsın, serhat koyuyorum. Bak, 2 dakika danışırsın. Bu bana kuruşan ondan. Bunun ben kıymetini 15 bin edemişim toylara. Buna bak hele. Özle razı danışır. Ay Allah! Aman abi, bu sakinin sonunda bakmıyorsunuz lan abi. Ben sohbetimi derdim, incimişim, diyeceğim onu. Bers incimişim. Bers işte. Abdülley dana, Abdülley, Abdülley. Bak yine bak, vakti satı var bunun. Yok dur, terfilerim dana. Derim, nöbeti kuramı sağırım. O da senden yaman inciyif atıyor da, yaman inciyif. He. Ceyran da ceyran. Nöbeti kuramız pişire pişire okuyurdu. İri iri ile geldim bu kadar ne oldu? Niyem kankam da, gel he! Harisin ne? Çıkmış düştüm abi, bu nazarat yeras. Ne de şahtıdan mı gelsen, bu ne de? Hoş gelsen anne ya. Bu nasıl diye güldü, hiç zırıldı mı? Akşamınız hayır akşam olsun. Hoş gelsen, sefa getirirsen. Ben hiç hoş saatte gelmemişim. Sen bilmirsen ki, ben sevdayla bir verilişte oturmuram. Ben sana zeng eledim. Ha. Sana zeng eledim ki o verilişte hansı konaklar var? Bana cevap vermedin sen. Niye demedin işte bana? Gene sürpriz olsun, sürpriz olsun. Budur sürpriz eledin. Sen bilirsen ki ben hansı zirvedeyim? Ha Şami? Ben o zirvedeyim ki ben konakları ben verilişe gelende zeng eli ben maraqlanmalıyam. Orada kim var, kim yok? Şimdi bir de desene, yüncü desen şif senden ha senin de. Ne oldu da Şami? Burada ha, buraya bir yerde doğmuş. Ben oturmayacağım, ben mikrofon vermem, okuyayım gelim sözüm. Ay Marif Ali. Vazgeçemem senden asla. Beni niye çağırmadın Tonya?
Sen bunu bir de işini çağırma. Ayak laf yaşı okuyor. Ha? Hala okumadı o. Ben gittim. Olsaydı kırgın olur. Otta ne? Ot gidersen de ne? Yok oğlan ben işte ben oturmam. Tersti. Tersti. Gördün masayı. Bak niye kırmızı giyinir? Tersti. Ne bileyim valla. Diyelim. Ay Gazanfer benim. Gördün mü neter vulkan çöpü? Gördüm ayol, gördüm ayol. Ne diyeyim lan? Haş eleme tokunma. Tokunmasamların bozulunmadı. Sen bak, kabak böyle döndü. Şimdi bakırsan, 5 günde okuyor, değirmen zirvedeyim. Ha. Hansı zirvede o? Hansı zirvede o? Hiç bu da bilmir. Sen olan zirvede. Hara doğru, bilmirem ben. Değirmen zirvedeyim. Belki de orada yıkılıyor, orası burası neyse. Nasıl zirvede bilmirem. Ama biz olan vakti böyle değildi. Böyle değildi. Biz bak, Manaf, yadımdadır. Manaf'ıdı, ben idi. Yusuf Mustafa'yı idi. Zavanşır Mehmet'i. Doluşurduk bir maşına. Manaf hemşe tipi olup. Tip, dalda. Ben de en arığı ben idim. Yerleşmirdim, gidip oturdum dalda böyle. Çömbeleb otururdum. Ama toyun sayı yok, hesabı yok. İçimin içimi. Kalın kanın dalı yere demirden dolanırlar. Ha bu neydi? Ha bu ne? Bak bu işte öyle. Manaf, ne pişti ki? Evvelen toy okuyordun, şimdi pop okuyorsan. Pop'a getirdim seni. Ha, pişti be ya. Ya pop? Ha. Pop olsun seni gördüğün. Pop. Şəmmət. Başına daşır sen topun. Şəmmət. Daha görə nə deyirəz bu? Şəmmət çox üzr istəyirəm. Bilirsən necədir? Pandemiyadır. Hamı bilir ki, doktor icazə verir. Başa düşürəm, tara başa düşürəm. Doktor. Yəni pandemiyadır, icazə vermirlər 150 nəfərdən artıq adam. Yəni mən o qədər toya getmişəm ki, pulumu çöldən tapmamışam, amma mən də istəyərdim hamı gəlsin, pulumu yazdırsın, amma icazə vermirlər. Yəni biz ən yaxınları çağırdıq. Ay Manaf müəllim, yaman küpüldatdı. Yox, Şəmmət, mən sadə deyim. Mən nədən incimişəm? Olar. Bax, Manaf Yevçan oğlandı. Mən oradan yeməkdən narazı qaldım. Mən o toyda bir dənə yeməkdən narazı qaldım. Mən özdə, bilsən, Manaf deyim ki, orada pulu zadı, əskik salır. Yox, Manaf, bax, Manaf pul salla o kutuya. Onun konverti tak gəlir. O qədər ağır olur ki. Bəpad. Sənə tak gəlir. Kimizin dalı elə olur ki, düz atmıram Manaf. Manaf böyrə atır. Ora rikoşet verir, dər ora, bura. Tak qataraq. Toyda kimsə oturur, hamı oturur, bir dənə səs gəlir, tak. Deyirlər ki, Manaf toya pul saldı. Bəli. Tak ki, onun ağırlığıdır. Razıya. Çoğunlu Kərim babama dedi ki, bəs, başıva dönün, bəs, sən nə qədər yazdırasın toya? Dedim, mən yeməyə baxayım. Manaf yeməyə baxır. Bizim yesin görsün genə, çünki Manaf elə oğlandı ki, bax, Manaf zaftırıqda da kavaf yiyir. Manaf elə oğlandı. Bəli, bəli, bəli. Bravo. Onu mən bilirəm. Mən bilirəm onu. Görürsən. Abbas Bağrovatdan belə işarə etdi, nesə dedim, ha, qoy yeməyə görətdi. Yemək görək nədir? Deməli, bir dənə afsiyan, hər rəni fırranı yarı bir dənə krivetka qoydu, çıxı getdi. Bir dənə belə krivetka. O manava nə qarə bilərə krivetka? Heç sən. Birincisi manava heç bir şeyini yenməz. Aydındır. O bir mənə alır. Hər rəni fırranı yarı bir dənə xarçan götür bu tərəfə. Xarçan bana neyə bilərə? Ayıfdır. Heç, axıda dedim ki, biz bura pivnoydu, pivnoyu yığışmışıq. Bu nədir? Xarçanı açıqızlar. Ona yedə mən narazı qaldım toyda. Doktor, doktor, Manaf bəy nə danışır doktor? Yəni, Manaf bəy, bizim toyumuz çox bahalı restoranda olub. O bahalı restoranda da kebab bir-bir gəlir, qabla ortalığa qoyulmur yəni. Həm də ki, Manaf məlim, hissə-hissə gələndə yaxşıdır da, həzmə yaxşı gedir. Yaxşı, doktor, doktor, doktor yaxşı, doktor, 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 yaxşı, sakit ol. Həkim, həzmdən danışmayaq da, yəni, səndə həzm maşallahdır. Maşallahdır. İnan, Manaf, elə darıxmışam o ətlərdən ötürü. Bax, ət. Qazanfər. Səhətlərlə, həftələrlə adam. Az qalırdım ki, akşam 12-də birdə dizim atam yerə canavar kimi uluyam. Adam bu qədər tiyər, ha. Adə, qoyunun quyruğu yirdi, təzgün qalxır. İndi su şiyib adam olmuşsan, təzgün qalxır, heç. Bu tədə çıxıb, Manaf. Bu suşidir nədir? Nə işidir bu, kimin işidir? Bu suşi. Aparır məni yeməyə, suşi yeyirik. 2 dənə də çubuğu var. Hər təraz deyirəm ki, bunu götürəm, götür aşır belə. Düşür suyun içinə götürəm belə. Bir daha eləm ki, yeyib qutarıb hamısını. Amma pulum mən verirəm. Amma tapmışam. Axırı dəfə, ayırdım düyüsün zadın balığın bayına. Qaçıqlayıram. Nə qarım, qardaş? Manaf müəllim, bir sual verin. Ayıb da olsa bu sualı sizə verəcəm. İncimənin səbəbini dediniz. Eləmi? Bəlkə deyirəm, bir ağız... Bəbir dedin, bəbir, bəbir. Bax,
Şammat. Alman gözle. Ben sana dedim sen özümle toyun yaparayım şey eledin. Gönle derim. Bak. Manav yiyeceğin oğlan çünkü mikrofona ihtiyaç yoktu. Manav mikrofonsuz okuyor. Bak. Bak. Mikrofon da öl. Al. Görey de görey. Bela. Ay be şimdi dünyada yer yer ikisi gidip üçü kalıp. Beş şimdi dünyadır üçü gidip ikisi kalıp. Yiğit cinen bu dünyanın derdi sana mı kalıp? Gördün indi bana bak. Vallahi. İki metreyi gördünüz. Küstün bana, bana git. Şimdi manav 11 metreden okuyacak. Bak, oğlanlar var ki 11 metreden gol varanmıyor ama manav 11 metreden okuyor. Penal, penal. Bak, sen at. Ay, Sultan Süleyman'a kalmayan dünya sana mı kalacak? Ay Sultan Süleyman'a kalmayan dünya sana mı kalacak? Yıkcının başına dostları haşta dolar. Şama bırakın. İnan o mikrofonu, gözümü yukuran mikrofonu itir. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, dokuz, on. Açtığım gaz mikrofonu gizlet. Ne olacak? Ay, ay yeğit cinen bu dünyanın nimetinden, kuyruklu kebabından, han kebabından yeğit cinen bu dünyaya bir defa gelirsen ay kadem fer. Sağ ol. Sağ ol. Ay bir de görürsen yeğilsen Greskoy'la katını. Ay zaharım. Yeğilsen Petroşkan'ı. Sağlam yaşayasan bir de görürsen gelir bir kamaz vurur seni ay da. Ay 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 ay. Mikrofon tapçadı. Bir. İki. Üç. Yardım mı? Ha, tamam. Geldim. Şimdi ne kararsan bak çok meraklıydı. Gel bak. Candı manav, sana dermandı manav. Raz var kağlar, oraya kaçandı manav. Candı manav, sana dermandı manav. Raz var kağlar, oraya kaçandı manav. Candı manav, sana dermandı manav. Raz var kola, orada candı manav. Candı manav, sana dermandı manav. Raz var kola, orada candı manav. Pop. Ala, marifetti. Marifetli ol, marifetli veriş yapar. Ama diyeyim, original manav daha şirindi. Neyse. Bak bu dakika çıkayak seni götüreyim. Neyse. Arkadaş efendim. Hay can. Diyelim mi sözü sağ veriyetin ha? Hakkı uçak artı, hakkı uçak artı. Herkese güçlüğü veremse ha. Bunun üzerine hoş bakma olma. Ha ben sana diyeyim, göt de böyle, hup götür. Olmaz. Mukabile de olmaz. Artık hareketler olmaz. Mukabile bitsin, seninle de görüşeceğim. Arkadaşlar kayısı kokuyor. Sağla. Sağla. Afiyet olsun kızım. Ben bunu sana toyun dokumalıydım. Tağırmadın ne olar. Ama indi hele böyle bir arma kanı. Hele danışma. Hayatsız arvet kimi danış. Direniyorum ben çarmadım soya. Böyle bak. Ben...
yoksun. Esnem gün doksun, gün doksun, aydın olsun. Sevda kızımızın haradasa 25-26 gün bundan kabak toy olubdu. Gözlerimiz aydın olsun. İstemirem daha seni görmek. Kim dedi ki sana geri döncek? Bu sevgi salıp bize kölge. Getmelisen de baktadın dönge. İstemirem daha seni görmek. Kim dedi ki sana geri dönge? Bu sevgi salıp bize kölge. Getmelisen de baktadın dönge. Kayıt deme mene kayıt. Bunun öte bile ayık. Yoktur daha bu sevginin bizim için payı. Vurduğun o yaraların esasını sayıp. Belki de bu özel değilsen derkele giden daha özel biri değilsen. Ne men de men kaldı ne de sen o sen değilsen. Unutmeni daha unutmeni. Burada hava tuttun üstümüze kara bulut gelir. Hayat ölüm kalım oyunudur kalan olur katı. İndi silah men de didenen hara vururum dedi. Kaç kişiler değil gangı gang. Kim gözünü seçim taki bang bang. Seni gördükse ben istenirem görmek. İstemirem, istemirem. Ne istersen oğlum? İstemirem daha seni görme. Kim dedi ki sana geri dönce? Bu sevgi saldı bize kölge. Gitmelisen kabakladın dönce. Gitmelisen kabakladın dönce. İstemirem daha seni görme. Kim dedi ki sana geri dönce? Bu sevgi saldı bize kölge. Gitmelisen Bravo! Bravo! Sənətkar! Sənətkar! Alışlar! Həstim, bana Allah var. Ne sənətkar bakır? Onun bakışına bak. Uş! Uş! Rədd olaq yerim. Bana. Səni sevirsən Qəzənfər yolunu azmısan. Harada qaldı ha gülabatın? Nar ağacı, nar çiçeği. Buradan perehoda bak. Bak, cam uzaya geldi bak. Haradadır, koyma. Caza verin. Hadi koşmuşsun cavanlara da, hadi püstü be ya. Cavanlaşırsan. Sen canım, bu ortaya çıkmalı bir şeydi bu. Bu mahalle. Oğlum ben derim, oktur. Sen özün ortaya çıkma. Ben getti, okudum getti. Diyelim, a koşa kurt. Kızım. A koşa kurt. Tutup sana, tempi diyere. Sana bir tepif vuracağım, özün bilirsen haradan. Kiri. Ha kızım. Bu bayaqdan sadalıyırsan bir böyük küçük zatda itibiş demirsən ki, Ağa Zənfər dayı, üzür istəyirəm. Səni toya çağıra bilmədim. Niyə demirsən, ha qızım? Həyəksizlik ilanət kimdir elə onu? Ha, o adam, o şey gələ adamın canında olar. Sən elə doğulmusan. Olmaz elə, məni cəmat da düşman eləmə. Ha qızım, elə belə də, da onsuz olan olub keçən keçib. Doktor əlimi bıraqsa, mən sözümü doktor bir deyim. Amma onu deyim, o bir dəfə dişlə tutsa aparacaq, o onu aparacaq. De görüm, sən Allah de görüm, niyə çağırın? Qəzənfər müəllim, Qəzənfər əmi, bizdə menü 300 manat idi. Sizi mən toya çağırsam, 300 menü, 200 də artıq ki, bizə xeyir qalsın, 500 manat, sizi ziyana salmaq istəmədim, bir böyük kimi hörmət elədim. Adam başı 300? Ha, yox, bu həmişə demişəm, sevda, qızım, böyük ki, yeri biləndir. O özü hiss eləyir ki, mənim kimi böyüyün orada yeri yox. Keç. Allah səni xoşbaxt eləsin. Var ol. Dəbdə gəcəm, dəbdə gəcəm, dəbdə gəcəm, dəbdə gəcəm. Təs olan kimi mənlə dalla keçirsən, kökör nə oldu? Nətər deyməm mən də ona. Onu baxışı görsəm oradan. Əsər o teyiləyəcək məni. Cəbə, bəyə söz edin. Dəndər də gəcəm. Ay, mənəm, gözə deyirəm, gözə. Bəli. Yox, deyirəm, dəndə deyirəm. Mənim, mənim, siz oxuyanda reklamlara düşüb, dənə, o düşməyib. Bunu mənə 5 dəyə gəlisə, gətirə. Onu tutamladım, onu bagajda soğuyam. Niyə var? Hala, hala, bura, bura. Hala, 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 hala. Akşı, mən dinlərim sənə. Niyə? Aynol! Bir dənə çimməçimdim əfsana, hoqqa bey. Mənəm soruş, nətər çimdim? Nətər çimdim? Ay, bir dənə çimməçimdim əfsana. Ay, Baldız,
Sen benimle niye görüşmeyip düz keçirsen? Virus kaynır alem. Bir sefer. Bayırdan gelen sen seni, sen eller bir yumalsan. Bir. Co, bir şey daha paraza. Dünenleri benim anadan olan günüm idi. Bazımı niye paylaşmırsan WhatsApp durumunda? Puluyla paylaş da. Deyelim pulum böyle 24 saat kalsın story'de de. Bana vurdun boya var ha. Tez onu yığışdır, teze tez. Ben uşaqlarım az qalsın məllim. Ha, az deyə qalsın. Deyim Mətanət A'dan Rockol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rockol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng çeşidinə malikdir. Gəsəri bir öpəm ömə gəl. Ay, öpmən altında. İşə davam, işə davam. Tez bax, çox, tez. Görmürlər axşam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gece səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin Şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəlməyə nə vaxtdan Şad xəbər olur? Ayız nə? Salam nə vermişsən? Sən yatmaz küp başınca gəldin. Başın ballana dəydin. Aşağı düşdüm də, gir səhliyalın marketinə. Saskalardan hansını alıyorsun? Mangal üstü. Ağzının dadını bilirsin. Hadi o rəhm verən götdü uşaq üçün saskala təyər çıxıb bax. Başını uşaqlar üçün yesin nə səhzətə gedəndə. Kalbasaların hansını yiyirsən? Hamısını, nə hamısını? Salami, xlebnaya, bu sinyuga. Bir 3 kilo can əti verin. 4 kilo yaxın sümüklü ət verin. Bir 5 kilo da sümük ət verin. Başıma dedənə sabahda zadda gələcəm. Həftədə bir dəfə sən belə bir bazarlıq elə, gəlməyə ehtiyac yoxdur. Altı yüz bak söhbətim qutardıq. İndən belə sənin verişinə gələndə hədiyə ilə gələcəm. Nə hədiyədir öyle? Bizon enerji. Bunlar benim için. Merhaba. Gör necə enerjilənəsiniz. Bizonun Blank Diamond. Yeni mahit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir. Sənə hər dəfə gələndə bizonun növbə növbələrdən bir cəhətdə. Buna baxayım. Baldızım yenə görüntülü zəng eləyir. Özü də görüntülü zəng eləyir ki, mən yalandan deyə bilməyim ki, evdə deyiləm. Gəl. Yanda. Hə, Aqilə. Hə. Qardaşın götürmür deyəndə ki, hamamda deyə çıxsın deyərəm zəng vurar. Ay qız, görüntülü zəng vurmusan. Necə verim hamamda danışsın? Bura gəl. Bura gəlsən. Yaxşı, gəl, gəl, gəl. Yenə vuracağım. Qoltuğuna badımcan ikrasını çıxıb gəlib oturacaq, aləmi vuracaq bir-birinə. Əfsana. Ay, əfsana. Ay, bu hamam nəymiş ha? Bilirsən, nə təçimdim əfsana? Bir dənə çim məçimdim əfsana, hoqqa verdim. Soruşsan, nətər çimdin? Adam soruş, nətər çimdin? Nətər çimdin? Aa, bir dənə çimmə çimdim ben sana. Dəli kimi. O şeye duşum da gözünü açmışam o Zuvatiska ilə. Ha, bir dənə su gəlirmiş bizə, qırığı ne? O sonradan buradan daşırdı bir-birinə, başını dursan dizinə tökülür. Qaşınmağın da dərmanı taftım axı. Neymiş? Küsə. Küsəymiş. Yaxşı ki o bir abırçılığı görmədin. Ay. Ha, bax, buna dəyərəm hamam, buna dəyərəm istirahat. Yaxşı planlar da var, açıqlamayım, sürpriz olsun. Qəşə çayından gətir, etap-etap gedəcəyik. Bacın gəlir, bir yerdə süsərəm, içərsiz. Bacın gəlir? Tez-tez gəlir, gəli bacın. Tez-tez gəl. Nəsə demədi, o anonsdan gələndi o. Anonsdan, dedi nəsə bir şey ucundan qalar. Dedi, deyir, qardaşıma gəlirəm dərd bölməyə. Zvanok qala-qala qapını sındırmağından bilinir ki, bacın gəldi. Təpikləmə da, ay bacı, gəldi, təpikləmə. Tüm qapının kraskasını yeyib. Yezinənin də kartına səhər 100 manat vurdum, bu niyə gəlsin? Mən gərək sabah çimərdim, tez çimdim. Tez çimdim. Sabah-sabah deyə-deyə dedim, bu gündür. Salam, ay qaqaş. Salam, ay bacı, salam. Ay baldız, sən mənlə niyə görüşməyib düz keçirsən? Virus qaynır aləm. Əlib üzü sabınla sonra. Bir sıfır. Ay qız, bayırdan gələn sən səni, sən əllərvi yumalsan. Bir.
Co, lise doktoracaq? Neysə, mən gedim çay gətirim. Bacın da sənlə rahat dərdi bölsün. İki bir getdi fasiləyə. Bax ha. Bəhanaydı ha, çay filan. Mətbəxtdə çay dəmləyə, qulağını dirəmə qapıya. Fasilədir, daha fasilədir şey. Fasilədən sonra vurarsan, gəl ot görüm nə olub ay bacın. Deyən görüm, gəl getdi. Görə. Hə, getdi. Abə, onunla görüşməməyimə baxmayı. Onun virus özündən də çoxdur. Bilmirəm ki. Gəli bacı səni öpsün, sənə qurban olaram. Can, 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 can. Bacı qurban olsun sənə, mənim o beləcə çoxun çarpaz dağıdıcaq. Yenə başladı, girmə, drama girmə. İndi çinmişəm, təzə çinmişəm. Kaş sabah çimərdim, kimi cümdə. Mətləbə gəl bacım, gəl mətləbə. Hə, ay qardaş, sən bilirsən ki, mənə ata əvəzi sənsən. Atam rəhməti rəhmətə gedəndən sonra məni sənə tapşırıb gedib də. Ha, qonşuya tapşırmayacaqdı ki. Bacı qardaş idik də, atam tapşırdıq, sən canın kaseti qabağa yığ, ürəyim sıxıldı, təzə çinmişəm deyirəm. Hə, yaxşı. De, sözüm canındır. Dünənləri mənim anadan olan günüm idi. 38 yaşım oldu. Necə? 38. Gözəl bacım, o 38 ərin üçündür də, mən sənin qardaşınam. 43 tamam oldu, girdin 44-ə. Özüm üzüm. Təmiz danışaq ki, sənin problemi də təmiz başdan dinləyim də. Ada olsun laf 43, mən ki 38 göstərirəm. El aləm, el aləm. Mənim şəklimi WhatsApp-da paylaşdı, sən bir dənə bu ərimçi arvadından başqa. Xeyr ola, niyə, nöşün, hə? Onu başa düşdürməyə problem nədir? Belə problem də odur da, problem də odur ki, qoxun əqrəbə kənddən mənə zəng eləyir ki, ana bir şey ekvi paylaşmayıb. Cavab ver indi bunlara. Elə-elə də deyil, elə ürək yetirik, ürək, ürək. Dramatikləşdirmək, bacı. Burada nə var, bu qohum əqrəbanın da işi gücü qutarmək. Ha, bu qohum deyilən şey o deyil, evdən qıraqda yaşayan adama deyirlər. Bunlar bizim girib iliyimizin içindədirlər. Sənin nəyvə lazım ki, kim kimi paylaşdı, paylaşmadı. Ay qohum, baş tutar, ay qohum da. Yaşı, elə dəqiqləşdirərəm indi. Əfsana. Ay əfi. Əfi gəl. Əfi, düz qoymuşsun, nə adına? Əfi İmam. Ay bacı, ay, o mənim şirinliklə dediyim əfidir. Onun da yanında de bunu, desin ki, bacı qardaş birləşib mənə söz seyirsiniz. Yaxşı. Əfi gəl görüm. Əfi. Mən gərək sabah çimərdim, Allah haqqı. Tez çimdim, mən tez çim. Bir aydı gözləyirsən deyinə, nə olub? Nə olub? Sən bilirsən ki, Əfsana. Mənim aman zaman bir bacım var. Onun da 40... 38. 38 yaşı tamam olur. Bacımı niyə paylaşmırsan WhatsApp durumunda? Hə? Nədir səni bu durumu incidən nədir? Pul ilə paylaşsan. Deyirəm, pulum verək, 24 saat qalsın storydə də. Bacım da açın, ürək sevinsin də. Bacım deyəmə. Niyə paylaşmırsan? Başa düşmədim, necə paylaşmamışsan? Paylaşmışam da. Hani? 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 Yaxşı, hani? Hani paylaşmışsan? Necə üzümə durur? Ala, bax, bax. Gör, gəl, ay, başıdır, bax, hani? Bax, gəl. Hə, bu, görsən, paylaşmışam, getməyib. Hə, qalıb, ilişib qalıb, buna bax. Gördün? Getməyib, görsən. Gördün də, bax, bax, paylaşmayıb. Gördün? Gör, necə təbii şoka düşdünsə, az qaldı skoru çağırəmə. Aaa, getməyib. Mən neynə məliyəmə? Evdə indi internet zəif işləyir deyə, günahkar mən çıxmalıyam. Tüpürüm mənim çinməyimə, bu heç. Bunu qoyduq qırağa. Bunu qoyduq qırağa. Çayaq, sus! Onu özüm çeyriyəcəm. Çayaq. Mənə bax. Nətər olur, ya, internet zəif olub, getməyib deyirsən. Hədə, internet zəif olub. Bizim evdə həmişə Wi-Fi axşamlar, çox evlərdə olur da, hamı yüklənir deyə işdən gəlir. Yer içir, qarın doyur, hamı girir, görürüm, kim nə qarib, kim nə qarib. Və nətər olur, sən bacın, qardaşın, əmoğlun, dayoğlun ad günündə Wi-Fi bağlayıb, sotovoy sıviyaz da nədir, onunla, şəxsi megabaytla xarşlaya bilirsən, bacım üçün niyə xışlamırsan onu? Bağla, görsən zəifdir, bağla, at qoyunu, ürək sevinsin də. Onun 38 yaşı olur, deyək.
Ay, Baldız. Ay, Baldız. Mən sənin şəklimi paylaşmamışam. Nə olsun? Sən də mənim ad günümdə şəklimi paylaşmazsan, olaraq Raşot. Hələ variantdır. Hələ variantdır. Çöp, çöp, çöp. Yaxşı da ki, silmişəm. Hər şey qaydasındadır. Gələn ad günündə də sən paylaşma. Bomba kimi. Qəşəng. Elə də rahat danışırsan ki, özünə bura bax. Mən gecə saat 12-dən səhər 5-ə qədər gözlədim ki, bu mənim əki şəklimi paylaşar. 6-15 dəqiqə işləyirdi. Eşidirsən məni? 6-15 dəqiqə işləmiş. Bizim ikimizin bir dənə qəşəng şəklimiz var. Attım ona ki, bəlkə bir hərəkət eləyər də. Gördüm, yox. Onu da paylaşmadı. Baba, baba, baba bu. İndi mənə nə burada xox gəlir? Şaşırasın sən buna? Hə. Görməmsən şəkli? Heç duyğuların oyanmadı. Onu da qoyaq bir qırağa. Yaxşı. Mənə bax, deyirsən, problem deyil. Amma problemdir. Biz qohum əqrəbəyə necə cavab verəcəyik? Qohum əqrəbə. Necə cavab verəcəyik? Deyəcəklər ki, bunlar yenə də qırıblar bir-birlərini, şəkillərini paylaşmırlar. İnstagramda. Özün də yaxşı bilirsən ki, bizim nəsli nəcabət vedrə bağlamaqda hamımız nömrə birik. Necədir? Biz vedrəni söhbəti yox, trosla bağlayırıq. Məftillə qopar düşər, trosla. Trosla. Qoğum əqraba çıxmır həyatımızdan. Hər ön, hər ön öz həyatı var. O qədər problemlər var. Amma hamı fikirə ki, yox, onlar eləyir. Qoğum eləyir. Aqil. Nə varım mən? Nə neyim mən? Zəhərə qalsın mənim çinməyimi. Mən nə tər sevinmişim. Mən nə tər sevinirdim. Mən hamamda bir rəqslər eləyirdim. Eybi yox. Çimərsən, çimərsən. Narahat olma bir də. Özdə mən bura gəlməmişəm. Aha, qardaşımın evinə söz-söhbət salmağa. Özündən şeylər çıxarma. Aqil, bilirsən nə var? Sənin bacın nə vaxt bu evə gəlib? Mən səninlə dalaşmışam, çıxıb getmişəm atamın evində 10 gün qalmışam. Elə bu başdan özüm gedirəm, veşimi yığıram, çıxıb gedirəm atamın evinə. Həmişə də qayıtmısan. Get də. Nə bilim, valla, mən dərk eləyən bilirəm. Bu telefon çıxandan bu xaricdə də çıxdı. Bizdə də gəldi, çıxdı. Xaricdə bu çıxandan sonra cəmat ondan istifadə edib aya gedir. Ayda torpaq tapır, nə bilim, ona satır, buna satır. Bizimkərdə ancaq WhatsApp gedir. Ona qarır, buna qarır. Bu neynir, o neynir. Mən bak, hazır deyə bu ya, bu hazırmış. Biz görmüşük kişi gedər evdən. Sizdə amma tərsinədir, də? Dəyişdi də, zaman dəyişdi. Əvvəl ki, pencəyini atırdı, şşt, getdi. İndi arvat çıxır, pşşt, hamı da dalıyacaq. Aqil. İşdən qalaş gedir bu, nə bilim. Aqil, çıxıb gedirəm. Mənə ağlamalı şeirlər atma, bildin? Get də, mən deyə ki, güyə ki, mən qardaşıma qız tapa bilmərəm. Mənim üçün o 5 dəqiqəli işdi. Gedirəm. Get, başla qalınca. Ağlamalı şeirlərlə mən qorxutma, ha? Heç atmaram. Bəri bax, bura gəl. Nə deyil? Bu 5 dəqiqəyə tapdığın kimdir? Bu nə kuruqdur? Bu neçənci dəfədir bunu deyirsən orada-burada, camadın da ağlına batar. Bu kimdir startda dayanıb bu ailənin dağılmağını gözləyir? Gələ dağılın, dağılan kimi keçsin. Bu kimdir? Bacı, sən kimlərə qoşulmuşsan? Sən nə qayrısan? Sən şəbəkə qurmuşsan, nə qurmuşsan? Yaxşı uzatma görüm adə. Mənim 3 dənə uşağım var. Mənim təzdən 0-dan başlayan yaşımdır. Mənim kuzama baxma, mənim içim tökülümür. Evləndir, olmur, olmur. Zəhərə qalsın mənim çinməyim, ha. Səhər çimərdim də. Deşiklər də açmışdım, duşun deşiklərə kimi. Açmışam, dedim, yox, indi çiməcəm. Yaxşı, mən gedirəm, mənə baxdım azdır. Otur görək də, otur görək, ara geçsən, otur. Ay, kişi nə oturmağı? Kişi gələcək işdən yeməyini hazırlamalıyam. O gəlib görəndə ki, yemək hazır döyür, evimə söz-söhbət düşür. Sən Allah, mənim evimə söz-söhbət satsalma. Mən gedirəm, məsələm. Başqa sözün yoxdur ki mənə? Bacı? Hə. Sən evinindir, bura köy oxinidir. Bura zapravqadır, girdin, benzin vurdun, çıxırsan. Nə qarırsan sən? Mənə bax. Arvad-arvad danışıb beynimi xarab eləmə. Onsuz da səbiyyəm. Mən getdim. Özün bilərsən. Həqiqə nə oldu ki? Yarım saat bundan qabaq. Mən duşun deşiyini açdım. Bir aydı çinməyəndən dedim çimim. Çox xoşbəxt idim. Yoldaşım çaya kimi gətirdi. Fason bir şey elədi. Sonra bacım buruluğanı gəldi, tsunami. Evi dağıtdı təkəm. Mən niyə çimdim ki? Gəlin. Haydi, haydi. Asi
siz bunu akşam harda yatızdırmışsınız ki bu belə yuxuludu? Am olsun. Ay bu səhərə qədər Bentley'de yatıb. Ne danışırsan? Bentley'de yatıb? Ha. Hörmətli valideyn, siz uşağınızı maşında yatızdırırsınız? Ay oğlum müəllimə, mən mon kravatım Bentley'de yığdırmışam da. Tənəfis olan kimi yeməyi çıxart ye. Yaxşı yadından çıxmasın. Özdə təkiyə heç kimə vermə. Eşitdin? Uşaq iki gündür xardadır. Müəllimə, uşaq neçə gündür qızdırmadan yanırdı. Neylədi uşağın qızdırmasını sala bilmədi aşağı. Xəstələnib, heç nə, spravka gətir, sonra gəldi. Müəllimə, mən çöpçüdən necə spravka alım? Gətirdilər dediyim boyaları. Bacı gətirdilər, amma niyə rokol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç nə, mən başlayayım da ondan. Sponsorumuz Magna Plastik Boru, profil və aksesuarlardır. Cahan Sənaye Kompleksinin məhsulu Magna, Naxçıvanda yaradılan 8400 kvadrat metr qapalı sahədə illik 10000 ton plastik, 120000 paqon metr panel radiator, 60000 paqon metr alüminium radiatorlar istehsal edir. Məqsədimiz Azərbaycanın rifahı və iqtisadi inkişafına öz töhfəmizi vermək, ölkəmizə bircə inkişaf etməkdir. Ay uşaqlar! Ay uşaqlar, tez olun, gəlin də, dərs başladı, axı zəng çalınır. Gəlin, gəlin, keçin. Əbə qoy yataq da, zaoq. Əbə qoy yataq da. Əbə yatmaq istəyəm, axı mən, ay zaoq. Məllimə, ha? Sabahın xeyir, məllimə. Sabahın xeyir, əziz valide, sabahınız xeyir. Ay, siz nə edirsiniz? Əbə nədək, məsul, am olsun. Eee? Nədək, dur da, am olsun da. Yatırsan da bəni ya. Əbə o yataq da, zaq, o yataq da. Yata bilməmişəm yaxşı. Yatmaq istəyirəm da. Ə, məzələnirsən nədək, məsul, yatmaq nədək. Məktəbin həyətin deyil, məsul. Əbə dur ayaq, ha. Qızıl dükkanlarım sağ qurban olsun, məsul, dur ayaq. Əbə istəmirəm da, özümün iki dənə burada qızıl dükkanım. Qoy yatın mən. Əbə nə Am olsun. Aa, siz bunu akşam harda yatızdırmışsınız ki bu belə yuxuludu? Am olsun. Ay bu səhərə qədər Bentley'de yatıb. Ne danışırsan? Bentley'de yatıb? Ha. Hörmətli valideyn, siz uşağınızı maşında yatızdırırsınız? Ay oğlum müəllimə, mən mon kravatım Bentley'de yığdırmışam da. Baxdım gördüm hamıda Ferrari'dir. Dedim nədə axı, mosta Bentley olsun da. Hə, yaxşı elədiniz. Neyse uşağı tez durğuzun geçsin. Gecikirik, zəng vurulacaq birazdan. Mosu, gör nədirəm, Mosu. Sən bu papancan, sən dur. Sən karta 10 min dolar pul atacaqam. Abi ola bu 20 mini qoy mən yatım da. Mən yatmaq istəyirəm. Mən yatmaq istəyirəm. Mən başa düşə bilmirəm, hörmətli valideyn, siz uşağın cibinə dərsə bu qədər pul qoyursunuz? Nədir bu, nə qədər cibinə, qəpi quruşdur bu mənim. Mənim hələ də olaraq uşaqdır da, məhzəbdə bir dənə ağızdır. Düşdü bir dənə bufeydə, sosika kolbasa yedir da, nədir axı? Kolbasa almağa düşür də, kolbasa zavodu almağa düşmür ki. O zarın oğlu de, o zarın oğlu de, o düşdü təkəli hamın şotun belə, nədir olsan sən? Neyse, hörmətli valideyn, durğuzun, oğlum. Soruşun. Abə eləmədə o. Dayma, dayma, mosu. Ay, əziz valideynlər, keçin, keçin. Ay, bu siz nə? Ay, əziz valideynlər, keçin. Uşaqlar, ay, bilirsiniz nəydən belə olur? Bilirsiniz nəydən belə olur? Bax, axşam bunun əlinə verirsiniz telefonu, iqraya başlayır, oynayır səhərə qədər. Səhər də yatıb qalır, dərsə gecikir. Eləməyin də belə. Ana donursan mənim, o Mosu uşaqdır məni, ha? Bu telefonla oynamır ki. Mosunun bir dənə balonu var, ora pul yığır. Hələ. Mən gecə də balonun qapağını açıb, başlayıb oradakı pulları sayma. Mən gəlirim, görüm, sahib belə üstündə də yatıb da. Ənə, indi mi? Amma olsun. Gözdə. Eləmə də. Gözdə. Gəl. Hörmətli valideyn, tələsin, zəng çalınacaq axı. Sabah xeyir müəllimə. Sabah xeyir müəllimə, bala. Yemək qoymuşam sumkava. Tənəfis olan kimi yeməyi çıxart ye. Yaxşı yadından çıxmasın. Özdə təkiyə heç kimə vermə. Eşitdin? Sabah xeyir müəllimə. Sabah xeyir müəllimə, balam. Tələsin, tələsin. Sabah xeyir müəllimə. Sabah xeyir. Müəllimə, bax, onun çantasına yemək qoymuşam. Yadından çıxır, gün orta gəlir evə, baxıram, görürəm, yemək necə qoymuşam, eləcə də qaytarıb evə. Yadına salın ki, maman sumkava yemək qoyub, ye. Bir də üstündən əlavə deyin ki, tək ye, heç kimə vermə. Ay, Nazilə xanım, dünən də uşağa mal sozu qoymuşduz.
uşaq bütün günü qaz peçi axtırab ki, yeməyi qızdırsın. Eləməyin də belə də. Mən sənə demədim ki, get bufetə, bufetdəki xalaya denə onu qızdırsın yesən. Hə? Apardım verdim də xala dedi ki, bura zavoddur sənə. Sabah xeyir mənimə. Sabah xeyir mənim balam Cəlil. Xeyirmətli valideynlər, bax sizə də deyirəm. Uşağınıza sulu yemək qoymayın. Siz onu məktəbə göndərirsiniz, xəstə yanına yox. Müəllimə, heç narahat olmayın. Bu dəfə quru yemək qoymuşam. Yiyərsən mənim balam, yaxşı tənəfüsdə çıxardıb yiyərsən, yaxşı? Nətər yeyim onu, mən 5 dəqiqə balığı sümü nətər çıxardım yeyim. Sümüksüz balıqdır. Sümüksüzdür. Kütüm deyə kütüm. Kütümünü yaz danış. Bildin? Belə bax, tıxı yoxdur. Belə açırsan, belə açırsan, ortasından bir tənə sümüyünü bütöv çıxardırsan, bax, sağ gözündə sumkanın. Soğan qoymuşam. Sol gözündə də nar şarab. Soğanı belə əzdin, nar şarabı töksünə istatdın, bax, onu balıqla belə qəşəcəyə təndir çörəyə də qoymuşam. Ürəyin su istəsə, su qabıva düşəsi tökmüşəm. Yaxşı, yeyib içərsən qəşəm, amma heç kimə vermə, tək. Ay xanım, siz uşağa məktəbə ləvəngi balıq qoymuşsunuz? Nə olsun, balıq xeyirdir də, gözə xeyirdir, zehnə xeyirdir. Uşaq balıq yesin ki, daskada nə yazırsan onu görsün. Ay xanım, uşağın çantasına meyvə qoyun, balıq yox. Evə qədər evdə yer, götürün də onu sən canı. Kim deyir ki, meyvə qoymamışam? Kim deyir meyvə qoymamışam? Meyvə yeməkdən sonra. Birinci yeməyini yesin. Deyir, mama qurban, hanı ki meyvələrdir ki, göstərə məlum elə bilir ki, mən sənə heç sadalıq qoymuram. Al, nar. Bunu... Bölürsən, belə xoruzlar düzəldirsən, belə yeyirsən. Ya da boşqab qoymuşam ora. Dənə, kulokda balaca nanə qurusu. Səp üstünə qaşıqla qəşəncə yeyir. Sonra da müəllimə ananas qoymuşam. Bunu, bax, belə bıçaq da oradadır. Bax, belə, sonra bax, belə, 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 dörd yerə bölüb. Nazik-nazik et, heç kimə vermə, tək ye, yaxşı? Sən dədən gör, onu götür, çıx get, ay xanım. Sabah xeyir müəllimə. Sabah xeyir müəllim, balam, çıx get də, qurban olub, çıx get. Çıx get, dərs başladı. Zvanok vurulacaq indi. Bax, tək ye, ha. Okey, mən ona deyə, heç kimə də vermə. Mosu. Xürmətli validin, zəng çalınacaq. Nurğuz də uşağı da. Hafsalədən çıxardım, o ki, deyəndə, Mosu. Gör, nə deyirəm, Mosu. Nə bu, əmur, ləvəncü mənə dərlədi. Gördüm, bu qismət sonra işindən, papada. Dur da, əmur, məzələnməcə, Mosu, məzələnməcə. Get, da, get, istəmirəm, da oxuma. Dayım mənə deyib ki, sən böyəndə avtosalonların biri sənə verəcəyəm. Bəs eləyirdə oxumaq lazım deyil mənə. Avtosalonla dolanacaq mən, yatıram. Sən yatsan, oxumasan, Ali məktəbə girə bilməyəcəksən. Olmaz belə, bala, dur, oxu. Bəla olsun, dəyəl. Məlimə, ondan narahat olmayın. Əməm onun adını yazdırmışam, bu Oxfordda ikinci kursda oxuyur. Mənə lazımdır, mənə lazımdır ki, Zarın oğlu məktəbi qutarsın, füsü. Diplom oradadır, nədə olsun? Əm olsun, əm olsun. Gör, nədirəm? Dur da, məsələn, məşə, durun. Məlimə, sən mənə bir söz deyin. Bu zəngi 12-də eləyək, bu səhər yatsın da, bu olsun. Elə şey olar, 12-dən sonra nədir? Sən canı durğuz, yoxsa mən ona qayıb yazacam. Sən dədə görü. Əm olsun. Ay, bunu nə deyirəm, dədə görə oldu da, amma olsun. Ay, mənə hörmət qoymuşsan, dədəmə hörmət qoy, amma. Bax, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, bozanlar, qələm yonanlar, markerlər, ofis və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyində, onların hərəsindən 3 dəstə yığın. Salam mələküm, mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyam. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmin etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Gözəl insan, restoran müdürü həmişə ən yaxşı yemək özü yiyir. Mən də öz evimi Magnanın profilləri ilə, boruları ilə, radiatoru ilə təmir eləmişəm. Bundan gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerini aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Magnadır.
Vəssalam da, akşam oldu bu taksinin qiyməti qalxın da. Ay müəllim, niyə belə əsəbləşirsiniz? Gün kimi Omega taksi şirkəti fəaliyyət göstərir. Ondan istifadə edin də. Ay qız, proqramdan sifariş verirəm ki, kontrum getməsin də. Ona görə oradan sifariş verirəm. Omega taksi şirkətində bütün zənglər pulsuzdur. Bakıdan zəng eləyirsinizsə 0404. Sumqayıtdan zəng eləyirsinizsə 6555. Gəncədən zəng eləyirsinizsə 20-20-yə yığmağınız kifayət. Pulsuzdur? Ha, əlbəttə. Getdim hemen. Deməli 0404 ha. Salam xanım, necəsiz, yorulmayasınız? Salam, salam. Da, axşam futbol var, evdə futbola baxacağım. Mənim dən ləzzətli, məsləhətli bir dənə tum verin də, xahiş edirəm. Məsləhətli tum Lord tumlarıdır. İstənilən Lord tumunu alırsınız, bax içindən belə kupon çıxır. Kuponun üstündəki kodu kuponun arxasında yazılmış WhatsApp nömrəsinə 050 241 45 55 nömrəsinə göndərirsiniz. Olursunuz loteriyanın iştirakçısı. Loteriyada isə 1 manatdan 1000 manata qədər pul düşü var və super priz 10.000 manat. Ona görə də fikirləşməyə dəyməz. Lotumları alırsınız, həm də oyunda iştirak edirsiniz. Mən onda bağışlayım, bir dənə yığım. Belə yaşamağa nə var ki? Lotumu al, 10.000 manata sahib ol. Qabil, mən sənə dedim ki, telefonum üçün kabra alacaqdır. Bunlar nə qalmışsan? Aqar, getdim superfona. Telefon üçün nə aksesuar desən orada. Özə bir sənə münasib sərfəli qiymətə. Bax, smart saatlar 18 manatdan, simsiz qulaqcıqlar 19 manatdan, səs gözləncilər 9 manatdan, powerbanklar 8 manatdan, ekran qoruyucu şüşələr və keysət 3 manatdan. Bunlar bildim, bəsən kabra almadım mən. Ha, bilsən nə qədər kabra vardı, rəngbərək, dürəbədürə. Gir superfon.az saytına, özün seç, götürsünlər də. Girdim, superfon. Xərmətli valideyn, ya bu uşağı Durğuz göndər, ya göndərmirsən, mən ona qayıb yazır. Ay, oxdan, toxta gör, gəl, hə? Tez gəl, keç, gecikdən. Kimnaz xanım? Bəli, tez gəl. Kimnaz xanım, bəli. Xara. Uşaq iki gündür xardadır. Məlimə, uşaq neçə gündür qızdırmadan yanırdı. Neylədi uşağın qızdırmasını sala bilmək, heç bu tərəfə. Sala bilmədi aşağı. Axır dünənləri çöpçüyə aparmışam. Hə, bu, deyən da, heç bu tərəfə. Çöpçüyə apardım. Hə. Boğazından bu boydana televizorun pultunun baterikası çıxdı. Axır özünə gəldi uşaq. Hə, da, bu tərəfə. Həstələnib, heç nə, spravka gətir, sonra gəl. Oo. Məlimə, mən çöpçüdən necə spravka alım? Ay xanım, bəs mən ona nə edim? Axı, iki gündür uşaq yoxdur ortalıqda. Məlimə, iki gün yoxdur. Bir günü xəstə yatıb evdə, ikinci günü də ki, çöpçüyə gedib də. İndi soruşaram da görüm, çöpçüyə əgər spravka versə gətirərəm. Nəysə, yaxşı, keç, keç, keç sən canı, keç sən görüm, canı, keç. Keç, görüm, keç, keç də. Ay uşaq rəng vuruldu da, anı bəstirim də, anı. Səni mən bir səni bilməyəcəyəm. Ay, xərmətli valideyn. Bir dəqiqə, Mosu. Amos, göndərirəm, Mosu. Mənə bax, Mosu, göndərirəm. Amosu, əmi yoxdur bu. Məlim. Hörmətli valideyn, məni səbri kəsası daşır. Bir dəqiqə, gəmlərim sənə qurban, Amosu. Dur, ayağa görə. Bir toxt, məlimə göndərirəm. Birinci dərs nə dərsidir? Riyaziyyat. Riyaziyyat? O Mosu yazsın, mən aparım maşında yazsın 45 dəqiqə Mosu. Sonra gələr, ikinci dərsə girər də. Yat Mosu, yat. Bilirsiniz nə var, xörmətli valideyn? Siz məni ucu nervini eləyirsiniz, ha? Ya bu uşağı Durğuz, ya da Durğuzmursansa mən buna qayıb yazacaq. Sio. Bildim, mən müəllimə, bu riyaziyyatı bilir də. Nə girir ki bu riyaziyyat dərsinə? Bu uşağı vurmaz ədvənin pulla öyrənim. Mən ona deyirəm ki, deyirəm, Mosu, 5 paska 100 dollar. Vur 5 paska 100 dollar. Nə qədər eləyir? Nə qədər eləyir? Deyir 25 başqa bu. Zor 25 başqa. Nədə olsun? Mosu, gönlədir. Ay, axırıncı şansı verirəm. Ya durğuzursan, ya da qayıb yazır. Yaxşı, bir dənə məşhur bir dənə mənim priyom var. Hə, vəsio, davay, görüm, elə, eynirəm. Elə, gözləyirəm. Mosu, dollar qalxdı. Neçə qalxdı, zor? Neçə qalxdı, zor? Neçə qalxdı? Hələ durarsan, bax, hələ durarsan, Mosu. Dollar qalxmayıb, hələ. Anlattın məni, zor. Ayo dərsə. Neynə? Seç dərsə. Neynə, Ebro. Danışdırmayacağım səni, zor, bakarsan sən. Danışdırmayacağım səni. Zor nə olur, da bana kurs nazarla duranı başqa ilə. Aha, vso, vidna və vso, sağ olun, xeyr. Məllim, gör nə deyirəm. Sən o Mosu ilə məşğul ol. Hələ ikinci uşaq var, görüm onu neynir ama axı. Mən böyleyəm, o bunu qalmışam ki. Siz nə danışırsınız? Hələ ikinci uşaq maşındadır. Ay, ikinci uşaq euro nə işdir, bu dollarla nə danışsan? Ay, tez olun, xərmətli valideyn. Nə ideal içi da, doktor. Gəlin, də gəlin. Zəng çalındı uşaqlar.
Alışlarınızla bütün komandanı davet edirik. Buyur kardeşim. Bütün komanda buyursun sahneye. Mansur, Melek, Cavidan. Nabdayan, Hesret. Hayale, Enver, Elnur. Kim kaldı orada? Singiz. Singiz. Komedihana ruhludur ama sizden olan da bambaşka olur. Minnettarım bütün komanda adından. Sağ olun. Her defa sizi her hafta bak burada bu zalda gözlüyoruz. Minnettarım. Üzünüz hemşe gülsün. Ve beləliklə, əziz izləyicilər, bu dəfə də gəldik proqramımızın sonuna. Ümid varıq ki, çox bəyəndiniz bu buraxılışımızı. Və sağollaşmadan öncə istəyərim təşəkkürlərimizi bildirək. Bizi bu gözəl geyimlərlə, kişi geyimlərlə təmin edən Agazza Modalar evinə dərin təşəkkürümüzü bildiririk və xanımlarımızı gözəl geyimlərlə təmin edən Tozlu Bakuya minnətdarıq. Sizin karşınızda komedi xana, size gülüş verir komedi xana.